Ay da İlkin! Nədir? Nə olub? Südü niyə daşırtdın? Baxardın da buna. Sən bişirirdin axı südü. İndi sənin üçün bişirirdim də kim üçün bişirirdim? Yenə mənim oldu da günah. Hə. Hamısı sənin ucbatından oldu. Mən nə elədim? Qaşıqları vaxtında yusaydın, indi mən əlimlə yeyib yerə tökmək zorunda qalmayacaqdım. Ay da, ət yapışıb tavaya pis günə qalıb. E. Yaxşı tava deyil də. Yaxşı ər olardın, yaxşı tavam olardı. Hə, yenə söhbət mənə qaldı, hə? Kimə qalmalıdır? Yaxşı, gəl. Hara diyor? Bax, yanmaz, yapışmaz Bergov tava qazan dəstəyi. Təkrar emal edilmiş paslanmaz polad, tökmə alüminium və ekoloji keramika örtükləri var. Yəni uzun ömürlüdür. Bərabər istilik paylanması sayəsində də daha az enerji sərf eləyərək yemək bişirir. Həm də qənaətcildir. Yaxşı ər oldum indi. Belə də. İlkanə xanım, sifarişləriniz gəlib yenə nə qədər şey almısınız? Nəyə qışqırırsan? Sənə görə almışam da. Bu bunları mənə görə almısan? Məndən uzunsan da, cücəyə oxşuyur. Bunu da mənə görə almısan? Hə? Möhtəşəm qohumlarımın xeyir və şər günlərində geyinmək üçün almışam. Hə, hər şey mənim səhvimdir. Sənin səhvin zadın yoxdur. Mənim də səhvim odur ki, səni sevirəm. Mənim də səhvim. Nə? Mən də səni sevirəm.